və öz adət-ənənələrimizdən, ata-babalarımızdan miras qalan düzgün tərbiyə formunda uşaqlarımız tərbiyə olunsun. Nə etməliyik? Ata-ananın rolu nə qədərdir? Buyur. Bəli, sizin sualınızın cavabını mən bu cür deyirəm ki, əvvələn Quranda ayati var. Qədim zamanda tərbiyələr hamısı İslami dəyirdi. Bəranki qədimçilərin əfkarının bəzisi Quranla və tərbiyə səhnə mütabiq dəyirdi. Bəzi bərnamələr niyə gözəldir, bəzi iştibahıdır ki, fürsət olsa sonra xəbərlərdən dəlilini ərz edeyim. İstəyirəm, deyəm ki, qədim zaman biri istəsəydi İslami təlim tərbiyyət eləyə, bəlkə rahatlar, asan tərbiyyət. Bəli, rahat tərbiyyət. Biri istəsəydi. Bəli. O babdan düzdür məsələ. Bəli, məsələ bu cürdür. Bizim əzlədim əvvəlin cələsədə söhbət edirdik Quranla. Dedim ki, Quran kitabı hidayətdir. Quran hər zəminədə hidayəti var. Hər muridə dəsturu var. Bu zəminədə bir dənə ayəni mərif edirəm. Bismillahirrahmanirrahim. 6-cı ayə Suriyə Təhrimdə. Buyurur ki, Ya əyyuhəlləzinə amənu, qu ənfusəkum və əhlikum nara. Burada mürad az müminlər, o sərpərəsi xanavədə atalardır. Dədələr məsuldular. Ayə buyurur ki, həm özü də müvazib olun, həm xanavədədə məsuliyyətüz var. Ailədə məsuliyyətüz var. Məsuliyyətüz var. Bunu mən xülasəsini bu cür deyə bilirəm, bəran ki, yadda qalan ola. Ayənin pəyamı budur bizə. Örgədir ki, hər ata xanavədədə əz nəzəri fikri, əz nəzəri danışmaq, əz nəzəri rəftar, gərək özü olquq İslam ola. Əgər ata əvvəldə, sonra ana, nənələr, atalar, analar, atalar əmələn olgu olsalar, məsələyə tərbiyyə çox rahatdır. Bəran ki, rəvanşinasi uşaqlar sabit olub ki, uşaqlar 3 yaşından filmbərdarlıq elərlər. O üçün ata-ana məsuliyyəti çoxdur. Nəticətən, indi deyək, nə cür olsun, bir belə əvamili... Filmbərdarı hacı, yəni hər nəyi görürlər, yığırlar. Yığırlar. Bu da qudrəti danışmağa yoxdur, vəli zəbt edir. Buna da şahidim budur ki, görürsünüz, üçlükünü uşağın qulağına əzan deyərlər və iqamə deyərlər. Buna bəlin, dər ki var, qudrəti söhbət yoxdur. Mənzur, bu 6-cı ayə Suriyə Təhrimdə buyurur ki, müminlər həm öz-özü müvazib olur Allahın əzabından, həm xanavadəni. Burada bizim mühim təlim məsələ budur ki, mehvərdir. Əvvəldə ata özü gərək müsəlmanı dərəcəyə çola. Elə uşaqlar övdə hər lazdan onu olgu görələ. Hətta rəvanşinasının uşaqlar deyir ki, uşaqlarınızda sərməş vurun əmələn. Nəyən ki, heydinə ki, belə eləmə, eybin budur, danlamacan uşaqları. Görə özün nə şərait desə. Elə əvvəl ata, sonra ana özlərinə müvazib olsalar, Bunların uşaqları səmərəyə öz rəftarlarıdır. Və bunun üçün, əvvəl bəs bu oldu ki, ata, əvvəl atana deyirik, ata özü görə hər ləhazda müsəlman ola, elə uşaqlar bunu olgu görələr. Onda televiziyonda əsər o qədər çox əsər qoymaz, bəran ki, ata müqəddəmdir ona ənzəli sinni. Müntaha atanın bir budu əmələn olgu və sərməşq ola, biri də əhkam edini, gözəl bəyanından, təsirqüzar sözünlə təbliğ eləyə, yaxşıları yardavərliq eləyə, qola işlərdən bunları mən eləyə. Ki, bunun da dəsturu ayı 125-ci suriyə nəhlədə var ki, o da ilə səbil rəbbik, belə xikmə vəl məuizətil həsənə. Bir dənə ata istəyir oğlu nəsihət elə, qızın nəsihət eləyə, gərək gözəl nəsihət eləyə, nə xəşin, dəstur olmaz, dustinə, məhəbbətlə, Onda əsəri çox olar. Çox təşəkkür edirəm, Hacı Məhqam. İnşallah söhbətimiz. Bəlkə bu məsuliyyət daha atıyor. Fizləmin sadəcə Yəni cavabdehdir. Yəni ata gərək bu məsuliyyəti qarqızar eləyər və əncam verək. İnşallah.